Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugünkü mövzumuz reaksiya sürətinə təsir edən amillərdir. Kimyəvi reaksiyanın sürəti mövzusu üzrə çəkilən ikinci video çarxdır. Bundan başqa bir video çarxımız daha var, o da katalizatorlar haqqındadır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. Gəlin kimyəvi reaksiyanın sürətinə təsir edən amillər haqqında sizə bir video çarx məsləhət görüm. Bu video çarxı siz YouTube üzərində tapa bilərsiniz. Səhv etmirəmsə onun rus və türk dillərində alt yazıları da var. Baxmağınız məsləhətdir. Ümumiyyətlə, video çarxı tapa bilməsəniz rəy bölməsindən adını soruşa bilərsiniz. TED-in hazırladığı bir video çarxdır. Sözüm onda deyil. Həmin video çarxın içərisində bizə vacib olan bəzi məqamlar var. Kimyəvi reaksiyanın sürətinə təsir edən amillər haqqında və həmin amillərin sadə dildə izahları verilmişdi. İndi qələmi götürək və həmin amillərlə bir-bir biz də buradan tanış ola bilərik. Birinci amil həcmdir. Həcm ümumiyyətlə qeyd etmək lazımdır ki, qazlar üçündür. Digər, belə deyək də, bərk maddələrdə və mayələrdə həcmin reaksiya sürətinə təsirini biz hiss eləmirik. Amma qazlarda bunu hiss eləyirik. İkincisi, qatılıqdır. Bura fikir verirsiniz, qatılıqdır. Qatılığın reaksiya sürətinə təsirini biz istənilən bir mühitdə baş verən reaksiyada hiss eləyə bilirik. Üçüncüsü, buradan bunzen odluğundan da gördüyünüz kimi, üçüncü amil temperaturdur. Dördüncü amil toxunma səthinin sahəsidir. Biz bunu öncəki slaytda da qeyd elədik. Toxunma səthinin sahəsi, yəni böyük bir cismin reaksiyaya girməsi ilə onun kiçik parçalara bölünmüş halda reaksiyaya girməsi eyni sürətlə baş vermir. Və sonra da nəhayət sonuncu amilimiz nədir? Katalizatordur. Katalizator qeyd edək ki, təkcə reaksiyanın sürətinə təsir etmir, həm də məhsulların hansı formada alınacağına da təsir edir. Yəni katalizatorun selektivliyi də var. Bu hissəni sizə həvalə edirəm. O video çarxı izləyərsiniz. Türkcə alt yazılar var idi deyə Azərbaycan dilinə tərcümə etməyə ehtiyac duymadım. Başa düşəcəksiniz, amma yetərincə maraqlı bir video çarxdır. Təbii ki, müəllimlər baxanda fikir versinlər. Orada video çarxının içərisində bəzi çatışmayan məqamlar da var. Məsələn, xüsusilə bu hissəyə fikir verməyinizi istəyirəm. Bax, bu birinci. Yəni, nə deyirlər? Həcmdən bağlı olan hissəyə. Orada gözəl anlaşılmazlıqlar tuta bilərsiniz. Amma ümumiyyətlə, video gözəl hazırlanıb. İndi gəlin, reaksiya sürətinə, reagent təbiətinin təsirinə baxaq. Reagent təbiəti nədir? Reagent təbiəti insanın təbiəti olduğu kimi reagentlərin də bir təbiəti var. Elə reagentlər var ki, aktivdirlər, elə reagentlər var ki, passivdirlər. Bu, onların təbiətidir. Yəni, siz bunu dəyişdirə bilməzsiniz. Normal şəraitdə A reagenti, tutaq ki, reaksiyalara yavaş girirsə, siz ona deyə bilməzsiniz ki, sən də B reagenti kimi reaksiyalara sürətli gir. Düzdür, müəyyən şəraiti dəyişməklə onların sürətlərini idarə edə bilərsiniz, amma ümumiyyətlə təbiət etibarilə o onun təbiətidir. Misal üçün, təbiəti burada aşağıdakı iki şəkildə nəzərdən keçirək. Birinci, partlayışla gedən bir reaksiya. Misal üçün, nəyinsə alışması, nəyinsə partlaması. Bu necə gedir? Sürətli gedir. Yəni, bu reaksiyanın təbiətidir. Sürətli getməli olan bir reaksiyadır. Və ya paslanmaya fikir verin. Burada aşağıda paslanma görürük. Bu isə yavaş gedən bir reaksiyadır. Yəni, bu, reagentin təbiətinin reaksiya sürətinə təsir edir. Burada bir qrafik yerləşdirilmişəm. Bu qrafik çox vacib bir qrafikdir. Yuxarıda tənlik görürsünüz. A üstə gələk 2B alınır. A üstə gəl B alınır 2C. Burada ilk öncə, baxın, bir reagent ya da məhsul, indi onu siz tapacaqsınız, yuxarı doğru hərəkət elədi. Yəni, onun qatılığı neynədir? Artdı. Sizcə bu hansı ola bilərdi? Yəni, qatılığı artan hansı ola bilərdi? Biz keçən videoda bunu qeyd etmişdik. Bəli, qatılığı artan təbii ki, nə olmalı idi? Bu. Yəni, hansı C maddəsinin qatılığı artmalı idi? Biri isə digəri qatılığını azaltmalı idi. Məsələn, yaxşı, qatılığını azaldan hansı olmalı idi? Aynən eyni şəkildə həm də nə? B. Bunların hər ikisinin qatılığı zaman keçdikcə azalmalı idi. Siz burada fərqə fikir verirsinizmi? Fərq nəyi demək istəyirəm? Bax, buradan aşağı qədər olan məsafə, bax, bu məsafə, buradan, yəni ən aşağıdan, bura, yəni bu xəttin dayandığı yerə qədər olan məsafə ilə eyni deyil.
Mən çalışmışam ki, iki dəfə fərq qoyum, amma gördüyünüz kimi iki dəfə fərq deyil, bir qədər daha az qoymuşam. Burada iki dəfəyə yaxın bir fərq müşahidə eləməliydik. Bu nəyə görə idi? Bunu da keçən dərsdə sizə demişdik. Nə idi? Baxın, bu qarşıdakı ikiyə görə idi. Yəni, bir A, misal üçün, bir B ilə reaksiyaya girdiyi zaman 2 S alınırdı. Yəni, S-yə görə sürət, A-ya və B-yə görə olan sürətlərin hər ikisindən nə idi? Çox idi. Belə, neçə dəfə çox idi? 2 dəfə. Məhz bunu niyə burada qeyd edirik? Bunu burada qeyd eləməyimizin məqsədi odur ki, reaksiyanın sürəti anlayışını düzgün dərk edəsiniz və əmsalın reaksiya sürətinə necə təsir etdiyini aydınlaşdırasınız. Vahid zamanda əmsalı çox olan daha çox reaksiyaya girəcək və daha çox alınacaq. Və deməli, onun miqdarında baş verən dəyişiklik daha intensiv olacaq. Bunu rəng dəyişməsi ilə, qum saatı misalı ilə və elə üyürdən dəyirman və ya ət maşını misalı ilə özünüz də beyninizdə canlandıra bilərsiniz. Yəni, nə qədər çox ət çəkilirsə, nə qədər çox buğda üyüdülürsə və ya nə qədər intensiv rəng dəyişməsi baş verirsə, bu, onun sürətinin o qədər yüksək olduğunu deməyə əsas verir. Yəni, əsas mənim burada bu qrafiklərdə və təsvirlərdə qeyd etmək istədiyim buydu. Məsələn, gəlin bura qayıdaq. Siz bu dəmirin üzərinin, misal üçün, belə pasla örtülməsi üçün aylarla gözləməlisiniz. Amma bu maddənin yanıb, tamamilə qaz halına keçməsi və partlayış verməsi üçün heç bir saniyə belə gözləməyiniz tələb olunmur. Yəni, əsas anlamalı olduğunuz nöqtə məhz budur. Və buna da təsir edən birinci amil nədir? Reagentin təbiətidir. Yəni, siz hansı reagentlə reaksiyanı aparsınız? Reagent təbiəti hər zaman sizi çaşdıracaq, çünki kimya kursunu tam bitirənə qədər siz reagentlərin təbiəti ilə tanış olmayacaqsınız və bütün kurs bitəndən sonra yəqin ki, reagentlərin təbiəti ilə də tanış olub işinizi ona görə qura biləcəksiniz. Növbəti slaytda bizi temperatur gözləyir. Temperaturun reaksiya sürətinə təsiri. Qayda deyir ki, temperatur hər 10 dərəcə artdıqda eşitsiz reaksiyaların sürəti 2-4 dəfə artır. 2-4 dəfə. Minimum 2 dəfə, maksimum 4 dəfə. Yəni, hər 10 dərəcə temperaturda artım siz təşkil edəndə, reaksiya sizə 2-dən 4-ə qədər bir dəfə ilə artım, sürətdəki dəfə ilə artımı vəd edir. Və bu nəyə əsasən belədir? Bu, maddənin tipindən, yəni reagentin tipindən asılı olaraq dəyişir. Həmin o 2 və 4-ün hansı qiymət alacaq? Öyrəndiyimiz qayda Van't-Hoff qaydasıdır. Van't-Hoff tərəfindən belə deyək, ilk dəfə olaraq müəyyənləşdirilib 1884-cü ildə. Bunları bilmək faydalıdır. Və bu da sizin Van't-Hoff-dur. Tanış olun Van't-Hoff-la. Van't-Hoff qaydasını ifadə edən düstura fikir verək. Baxın, VT2 bərabərdir. VT2 nə deməkdir ümumiyyətlə? Baxın, zaman T1, yəni T1 zamanı fikir verin. Bir də T2 zamanı. Fikir verirsinizmi? Yəni, zaman T1, tutaq ki, saniyə 10, zaman T2, tutaq ki, saniyə 25. T1, T2 bu şəkildə. İndi, VT1 nədir? T1 anındakı sürət, VT1, yəni T1 anına uyğun gələn sürət, VT2, T2 anına uyğun gələn sürət. Düzdür mü? Təbii ki, xeyir. Niyə xeyir? Çünki T-lər sizin az öncə öyrəndiyiniz kimi burada zamanı göstərmir. Məhz ona görə mən bir öncəki videoda zamanı T yerinə tau ilə yazmağa üstünlük verdim. Çünki zaman adətən tau ilə işarə olunur. T-ni isə biz işarə edirik temperatur üçün. Bəli, indi gəlin, baxaq. T1 temperaturunda reaksiyanın getdiyi sürət olsun VT1. T2 temperaturunda reaksiyanın getdiyi sürət nə olsun? VT2. Temperaturları bir-birindən çıxsaq, T1, T2 fərqini tapsaq, T2-dən T1-i çıxsaq və həmin fərqi ona bölüb yerləşdirsək qammanın üzərinə. Qamma nədir? Qamma reaksiyanın temperatur əmsalıdır. Və həmin qammanın aldığı qiymət, fikir verirsiniz, nə? 2 və 4 arasında eynir, dəyişir. Bu şəkildə yazandan sonra biz belə bir düstur da bilməliyik. Burada nəyə fikir verməyinizi istəyirəm? Baxın, burada VT2 bölünsün, VT1 yazılır. Bərabərdir, qamma üstü T2 çıxı T1 bölün. Amma zamana görə baxdığınız zaman, bu arada bu sürətə görədir, zamana görə baxdığınız zaman isə tərsinə görürsünüz. Tau 1 bölünsün, tau 2. Bu nə deməkdir? Buradan gördüyünüz kimi, deməli, sürətlərlə zamanlar bir-birinin tərs mütənasibidirlər. Yəni,
reaksiyon sürətində nə qədərsə bir artım baş verirsə, reaksiyanın baş vermə müddətində, yəni reaksiyaya sərf olunan zamanda bir o qədər azalma müşahidə olunur və bunu da bu şəkildə yadda saxlamaq faydalıdır. Bu düsturu tətbiq edəcəksiniz məsələ həllərində. Düsturu tətbiq edərkən verilənləri çıxartmağınız hər şeyi həll edəcək əslində sadə bir şeydir. Yəni, baxın, burada çox zaman qarışdırdığınız nədir? Temperaturlarla sürətləri qarışdırmayın. Yəni, deyir ki, misal üçün 60 dərəcədə A sürəti ilə gedirsə, siz 60-ı T1-ə yazdırsa, VT1-ə həmin A-nı yazın. Yəni, bir-birləri ilə uyğun olsun. Yoxsa məsələnizin həllində problem çıxır. Yəni, əsas orada problem çıxır. Qalanı düsturda yerinə qoyub həll edirsiniz. Qammanın qiymətinə görə narahat olmayın. Bu qamma, temperatur əmsalı. Onun qiyməti reaksiyalarda, məsələlərdə adətən verilir. Yəni, 2-4 arasında bir qiymət hökmən verilir. Və adı da belə gedir. Reaksiyanın temperatur əmsalı. Yəni, bu sözə fikir verin. Burada bir vacib qeyd var. Onunla tanış olaq. Düzdür, Van 't'Hoff Nobel mükafatı laureatlı bir fizikdir. Əslində, fiziki kimya üzərindən, o istiqamətdən kimya ilə məşğul olub, qaydaları kəşf edir. Amma onun hazırladığı bu qayda çox sürətli gedən və çox yavaş gedən reaksiyalarda özünü doğrultmadı. Nə demək istəyirik? Məsələn, paslanma kimi çox yavaş gedən reaksiyalar Van 't'Hoff qaydasına tabi deyil və ya partlayış kimi çox ani baş verən reaksiyalar da yenə Van 't'Hoff qaydasından kənara çıxmadı. Bir də burada bizim bir qeydimiz var. Çox mərhələli reaksiyalarda sürət necə tapılır? Çox mərhələli reaksiya nədir? Yəni, reaksiya bir neçə mərhələdən ibarət olur. Sizin lazım olan reagenti tam şəkildə ala bilməyiniz üçün o mərhələlərin hamısı baş verməlidir. Belə reaksiyada sürət hesablayırsınızsa, qeyd olunmalıdır ki, həmin sürət ən yavaş baş verən mərhələnin sürətidir. Təsəvvür edin ki, komanda yarışındasınız. Komandanızın içərisində sürətli qaçan yoldaşlar da var, yavaş qaçan yoldaşlar da var. Komandanızın qalib gələ bilməyi üçün ən yavaş sürətlə qaçıb gələn komanda üzvünün finiş xəttini keçmək lazımdır. Bu reaksiyalarda da belədir. Yəni, reaksiyanın sürəti ən yavaş baş verən mərhələnin sürəti ilə hesablanır. Baxmayın ki, yəni bir mərhələ çox tez gedir, amma ümumi reaksiyanın sürəti əsas odur ki, ümumi o yavaş gedənin sürətinə əsasən hesablanacaq. Bunu da bilin. Az öncə qeyd etdim ki, reaksiyanın sürəti onun başa çatma müddəti ilə tərs mütənasib idi. Yəni, VT1 bölünsün VT2 bərabərdir. Tau 2 bölünsün Tau 1, elə mi? İndi ona aid belə bir məsələmiz təsəvvür edin ki, var. Reaksiya 60 dərəcə Selsidə 3 dəqiqəyə başa çatırsa, həmin reaksiya 80 dərəcə Selsidə neçə saniyəyə başa çatar? Burada hərflərin böyük olması texniki problemdir. Yəni, hər dəfə yeni sətrə keçdikcə hərf böyüyüb və mən onu düzəltməmişəm. Reaksiyanın temperatur əmsalı 3-dür. Nə demək istədi burada? Gəlin elə biz burada özümüz üçün verilən çıxaraq olarmı? Olar, baxın, reaksiya 60 dərəcədə, tutaq ki, T, misal üçün 1, bərabərdir neçəyə? 60 dərəcə nə olmalıdır? Təbii ki, dərəcə Selsidir. Mən məsələni özüm yazdığım üçün deyirəm. 3 dəqiqəyə başa çatır. Deməli, Tau, baxın bura, Tau, deməli, 1, bərabərdir, 3, vurulsun, 60. Niyə 3 vurulsun, 60? Çünki bizdən axırda neçə Selsidə neçə saniyəyə, burada bir səhv gedib, neçə saniyəyə başa çatar deyir. Yəni, axırda bu mənə nə ilə lazımdır? Saniyə ilə. İndi fikir veririk bura. 80 dərəcə Selsidə bizim T, burada baxırıq, 2-miz bərabərdir nəyə? 80-ə. 80 dərəcə Selsiyə. Biraz tez yazaq. Və neçə saniyəyə başa çatar? Deməli, Tau 2 bizdə bilinmir. Burada yazıram Tau. Bu da nə? 2 bərabərdir. X, bunu bilmirsiniz. Qammanı isə bilirsiniz. Reaksiyanın temperatur əmsalı 3-dür deyir. Qamma bərabərdir nəyə? 3-ə. Niyənin düsturlarımıza baxaq. Görək onu həll eləmək üçün bizə nə lazımdır? Bu Van 't'Hoff düsturudur. Bunu bilirsiniz. Van 't'Hoff düsturunda bir cüzi dəyişikliyi edirəm. VT1-i bu tərəfə keçirdirəm. Olur VT1 2 bölünsün, VT1 bərabərdir. Qamma üstü T2 çıxılsın, T1 bölünsün 10. Ondan sonra zamanlarla reaksiyanın başa çatma müddətləri ilə sürətlərin tərs olduğunu qəbul edərək, yerlərini, yəni bir-birlərinə tərs olduqlarını başa düşərək, həmin düsturu belə bir hala salıram. Yəni, düstur gəldi, bura düşdü, ümid edirəm ki, aydın olacaq sizin üçün. Bu şəkildə bir düstur alınır.
Burada da mənim sizə verdiyim verilənləri düsturda yerinə qoyursunuz və yerləşdirirsiniz, həll edirsiniz, hesablayırsınız, gedir. Yəni burada artıq qalanı sizdən riyaziyyat tələb eləyir, kimya yox. Bu cür bu da məsələmiz irəliyək. Reagent qatılığının sürətə təsiri. Reagent qatılığının sürətə təsirini başa düşmək üçün müraciət edəcəyimiz qanun kütlənin təsir qanunudur. Goldberg və Wagner tərəfindən, səhv eləmirəmsə bacanaq idilər bunlar, yadımda düz qalıbsa, 1867-ci ildə kəşf olunan ya da təklif olunan bir qanun var idi. Kütlənin təsir qanunu. Kütlənin təsir qanunu nə deyirdi? Deyir, əgər M qədər A maddəsi, M onun əmsalıdır bu arada, N qədər B maddəsi ilə reaksiya daxil olub AB maddəsini əmələ gətirirsə, bu zaman reaksiyanın sürəti, baxın, V bərabər olacaq. K vurulsun, K'nın nə olduğunu mən indi izah edəcəm. K əmsalıdır, belə başa düşün. K vurulsun, CA, yəni A maddəsinin qatılığı, A maddəsinin qatılığının üzərində nə? M. Niyə M? Çünki A maddəsinin qarşısında əmsal nədir? M-dir. Yəni bu M, məhz həmin bu M-dir. C, B, B maddəsinin qatılığı, fikir veririkmi? C, B. B-nin üzərində nə var? M var. Niyə M var? Çünki buradakı nədir? N-dir. Yəni A-nın B-nin əmsalları həmin o, belə deyək, kinetik tənlikdə, ki bu arada qeyd edeyim, bunun adı reaksiyanın kinetik tənliyidir. Kinetik tənlikdə deməli, onların indeksləri, yuxarı indeksləri yerində yazılır. Bu da vacibdir. K haqqında danışaq. K-nı Arrhenius tənliyi adlanan bir tənlikdən çıxardırıq. Bu Arrhenius tənliyidir. Arrhenius tənliyində bəzi, belə deyək də, bir qədər orta məktəb proqramından kənardır. Sadəcə necə çıxdığını görün. Arrhenius tənliyindən K-nın tapıldığını. Arrhenius tənliyində maraqlı olan bu YA-dır. Bax, bu hissə YA. Nədir? Aktivləşmə enerjisi. Bir də bu T-dir. Nədir? Temperaturdur. Fikir versəz görərsiniz ki, burada mənfi üstü qüvvətdir. Mənfi üstü qüvvət onu deməyə əsas verir ki, əgər siz T-ni cüzi olaraq bir qədər artırsanız, yəni temperaturu bir qədər artırsanız, reaksiyanın sürətində artım müşahidə edəcəksiniz. Çünki T öz növbəsində, fikir verin bura, K-nı artıracaq. K da gəlib bu reaksiya üzrə nəyi artıracaq? V-ni artıracaq. Yəni, bunun səbəb budur. Bir də aktivləşmə enerjisində əgər müəyyən qədər bir azalma baş versə, azalma deyirəm, artma demirəm, azalma baş versə, bu zamanda yenə biz K-nı artırmış oluruq. Fikir verin, bu yenə K-ya təsir edir. K da öz növbəsində reaksiyanın sürətinə təsir edir. Yəni, o da onu artırmış olur. Arrhenius tənliyi ilə özünüzü yormayın, lazım olmayacaq. Sadəcə bilin ki, temperatur və aktivləşmə enerjisi necə olur ki, reaksiyanın sürətinə təsir edir, yəni artmaya və ya azalmaya səbəb olur. İndi, bura gəldik. Burada bir tapışırıq var. Bu tapışırıqı niyə vermişəm? Çünki bəzən bizdən soruşur ki, reaksiyanın kinetik tənliyini müəyyən edin. Qayıdaraq, yadınıza salaraq bunu demək istəyirəm. Qarşıdakı M üstdəki indeksdir. Qarşıdakı N, yenə ki, üstdəki indeksdir. İndi qayıdaq bura. Deyir, uyğunluğu müəyyən edeyim. Bizə kinetik tənliklər verilib və reaksiyalar verilib. Bura fikir verirəm. X-ın qarşısında nə axtarıram? 2 axtarıram. Çünki X-ın yuxarı indeksində nə var? 2 var. X-ın qarşısında 2 olan burada var. X-ın qarşısında 2 olan burada da var. X-ın qarşısında 2 olan başqa yoxdur. Həmin reaksiyada Y-in qarşısında heç nə axtarmıram. Burada Y-in qarşısında 3 olduğu üçün o mənə lazım olmadı. Burada Y-in qarşısında heç nə yoxdur. Deməli, mənə lazım olan cavabım budur. 1 üçün nəyi götürdük? A-nı götürdük. İndi 2 üçün baxaq. Siz özünüz cəhd edin istəyirsiniz. Videonu saxlayın. Saxlayıb cəhd edin. Sonra mənə qoşularsınız. Mən davam edirəm. Deməli, C üçün, daha doğrusu X üçün indeks olmamalıdır. X üçün indeks olmayan bir burada var. Bir burada var. Burada da yoxdur X üçün indeks. Belə deyək də, yuxarı indeks burada, burada isə əmsal, yəni onu qarışdırmayaq. Y üçün isə əmsal olaraq 2 axtarırıq, çünki nədir, yuxarı indeksində nə var? 2 var. Əmsal olaraq 2 burada var, baxdıq, burada əmsal olaraq 3 verilib, bu bizə lazım deyil. Burada da əmsal olaraq heç nə verilməyib, bu da bizə lazım deyil. Deməli, bizim axtardığımız cavab nə imiş? Bax, bu B variantı imiş, ki B variantı nəyə getdi? 2-yə getdi. İndi gələk 3-ə. 3-də isə X-in qarşısında yenə heç nə axtarmıram. Y-in qarşısında 3 axtarıram. Çünki yuxarı indeksin çədir? 3-dür. Və bu da aydın məsələ ki, hansıdır? Məhz bu reaksiyadır. Bunu nə ilə işarə edək? Bunu da belə bir 3 bucaq çəkək.
Bu şekilde bunu da belə qeyd eləyək geçsin. Bu qədər sadə. İndi gəlin təzyiqin reaksiya sürətinə təsirindən danışaq və qeyd eləyək ki, bu yalnız və yalnız qazlar üçün doğrudur. Yəni, bərk maddələrdə, mayələrdə bu təsiri gözləməyin. Niyə gözləməyin? Çünki, indi izah eləyək. Fikir verirsinizsə, təzyiqin artması, fikir verin, Porsche-nin aşağı sıxılması, həcmin azalmasına səbəb olur və hissəciklərin bir-birlərlə görüşmə ehtimalı artır. Fikrim çatırmı? Yəni, nə artır əslində burada? Qatılıq artır. Bu necə olur? Bu, ideal qazın hal tənliyidir. PV bərabərdir nü RT. Bu hal tənliyində siz S bərabərdir nü böl V ifadəsini yerinə alsanız, yəni nəzərə alsanız, belə deyək, bu zaman bu tənlik belə bir hala düşür. P bərabərdir nü RT bölək V. Nə baş verir burada? Əslində, mən bu tənlikdə V-ni keçirirəm hara? Bu tərəfə. Bu tərəfə keçirəndə belə bir şey baş verir və burada C bərabərdir nü böl V-ni nəzərə alanda burada mən iki animasiyanın yerini deyəsən səhv qoydum və bu zaman bu nü bölünsün V-nin yerinə, bax burada bir nü bölünsün V var, görə bilirsinizmi? Onun yerinə nə yazdım? C yazdım. Niyə yazdım? Çünki bax burada belə bir düstur var və P bərabərdir C RT oldu. Burada nə nəticəyə gəldim? Təzyiq nə ilə? Qatılıqla nə imiş? Mütənasib imiş. Özü də düz mütənasib. Deməli, mən əgər qatılıqda artım istəyirəmsə, təzyiqi artırmalıyam. Və ya tərsinə, əgər təzyiqi artırıramsa, qazın qatılığında siz belə sıxlıq düşünün. Qaz qarışığının qatılığı deyək, qazın qatılığı deyək nəsə. Orada bir nə baş verməlidir? Artım baş verməlidir. Yəni, hissəciklər bir-birinə daha çox yaxınlaşmalıdırlar. Və mən yenə də düsturumun üstündən düstur yazmış oldum. Deməli, bu bizim kinetik tənliyidir və bərabərdir K vurulsun CACB, bunu bilirsiniz. Bu kinetik tənliyi üzərindəki C-ləri nə ilə əvəz eləyə bilərəm? P ilə əvəz eləyə bilərəm. Yəni, dolayısıyla mən yaza bilərəm ki, ümid edirəm başqa bir tənliyin üzərinə yazmıram bu dəqiqə. K vurulsun, K-nı yenə yazdıq bura. Bu dəfə yaza bilərəm ki, P A-nın üzərində M vurulsun P, fikir verin, C-lərin yerinə nə qoymuşam? P qoymuşam. Çünki C ilə P bir-birinə nədirlər? Düz mütənasibdirlər. P, A, burada da nə idi? B üstlərində nə idi? N idi. İndi görək, baxın, onu tətbiq eləyəcəyimiz tənliyi görürsünüz burada. Baxın, burada əmsallara fikir verin. Yenə də bizim az öncə elədiyimiz kimidir. Bax, bu 2, yenə də indeksdir. Həm də burada nədir? NO-nun əmsalıdır. Burada isə, burada heç bir yuxarı indeks yoxdur, çünki oksigenin qarşısı boşdur. Yəni, orada heç bir, belə deyək də, əmsal olmadığı üçün bizdə də indeks olmur. Nə gördük? Nə gördük? Gördüyümüz o idi ki, yəni bizim kütlənin təsir qanununda yaza bildiyimiz qatılığa aid olan ifadəni, yəni reaksiyanın kinetik tənliyini qazlara da tətbiq edə bilirik. Sadəcə bu zaman yuxarıda yazdığımız riyazi ifadələrdən nəticə olaraq, C-nin yerinə P-ni qoyuruq. Yəni, səbəbini də yuxarıda gördünüz, izah elədik. C-nin yerinə P-ni qoyuruq və həmin tənlikləri bura tətbiq edirik. Yəni, təzyiq artanda sürət necə dəyişər? Sualın cavabı da məhz buradadır. İndi gəlin, axırıncı olaraq, bilmirəm axırıncıdır ya yox, sürətin toxunma səthindən asılılığından danışaq. Sürətin toxunma səthindən asılılığına aid biz öncəki videoda bir misal nəzərdən keçirmişdik, yadınızdadırsa. Necə bir misal idi o? Bəli, yadınıza düşər kimi oldu. Burada topların sayı nə qədər saymışdıq? Yadımda qaldığı qədəri ilə 8 top burada saymışdım. Sətdə oturan topları deyirəm təbii ki. Və burada isə saymışdım 11 dənə top. Tam yadımda qaldığı qədəri ilə 11 top idi. Və bu 11 topda bəs buradakı sətdə olan topların sayı idi. Mən dedim ki, maddəni xırdalamaqla, yəni onu mexaniki hissələrə bölməklə onun səthin sayısını artırmaq olar. Həqiqətən də elədir. Əgər siz bu kubun öz sahəsi ilə kubun bölündüyü baraca kubların səthlərinin sahələrini müqayisə etsəniz, görərsiniz ki, bu sahə, yəni kubların səthlərinin sahələrinin cəmi böyük kubun özün səthin sayısından çox-çox nədir? Böyükdür. Yəni, böyükdür işarəsini belə qoyaq. Yəni, bu tərəfi bundan nədir? Böyükdür. Və ona görə də biz maddəni xırdaladığımız zaman onun səthin sayısını böyütmüş oluruq. Səthin sayısı böyüdüyü zaman isə nə baş vermiş olur? Həmin səthdə otura biləcək reagent
hissəciklərinin, molekullarının veya atomlarının sayında artım baş verir ve reaksiyanın sürətində də artma müşahidə olunur. Aşağıda yazılar var. Bu arada bizim infografikdən bir görüntüdür. Onları da özünüz oxuyabilirsiniz. İndi geldik burada bir mesele de var ki, reagent həcmindən, homojen reaksiyalardan söhbət gedir, həcmindən asıllığı. Qazları çıxırıq, burada da qeyd eləmişəm, yalnız qazlar üçün bu doğrudur. Amma əgər siz bərk cisimlərlə və mayelərlə reaksiya aparırsınızsa, bu zaman qabın həcmi sizin reaksiyanızın sürətinə təsir etməyəcək. Bunu aydınlaşdırmaq üçün sizə bir sadə misal təklif edirəm. 2 stəkana və ya 2 bankaya, 2 şüşə qaba nə istəyirsiniz? Qatıq qoyun və həmin qatıqları eyni şəraitdə yan-bayan yerləşdirin. Əgər böyük qabdakı qatıq kiçik qabdakı qatıqdan daha tez turşusa, deməli qabın həcmi turşuma reaksiyasının sürətinə təsir edirmiş. Ona görə də həcmi böyük olan qab qatığı daha tez turşutdu. Amma siz görəcəksiniz ki, nə görəcəksiniz onu özünüz müəyyənləşdirəcəksiniz. Mən onu deyim ki, sadəcə olaraq qabın həcmi reaksiyanın sürətinə, əgər reagentiniz qaz deyilsə, bunu deyənə qeyd edirəm, təsir etməyəcək. Yəni sizin böyük bankadakı qatıq daha tez turşumayacaq. Və videonu burada bitiririk. Sizin etməli olduqlarınızı bilirsiniz. Bir də quiz hökmən mütləq yaddan çıxmır. Bəyənmək də ki, yəni insafınıza qalmış. İrəli gedirik. Bu video da burada bitdi. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.